Əşyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 56, sual 5. Bu sualımız şifrəli əməllər mövzusuna aiddir. Biz görürük ki, bizə iki əməl verilmişdir. Birinci əməlimiz bölmə əməlidir, ikinci əməlimiz çıxma əməlidir. Biz əvvəlcə bölmə əməlimizi yerinə yetirməli, şəkillərin yerinə yazılası ədədləri müəyyən etməli, daha sonra bu ədədləri ikinci çıxma əməlimizdə şəkillərin yerinə qoyaraq sualımızı tapmalıyıq. Baxırıq ki, hansı ədədi 4-ə bölsək 2 alınar və nəyə diqqət etməliyik? Görürük ki, 2-ni 4-ə vurmuşuq və 8 almışıq. Həmin ədəddən 8-i çıxdıqda 2 alınıb. Biz bilirik ki, 10 çıx 8 2-yə bərabərdir. Və buradan belə aydın olur ki, yarpaq şəklinin yerində yazılası ədəd 0-dır. 10-un içərisində 4 2 ədəddir. 2-ni 4-ə vurduqda 8 alınır. 10 çıx 8 bərabərdir 2. Aldığımız bu ədədi eyni şəkillərin yerinə də qoyuruq. Daha sonra 0 ədədini aşağı gətiririk. 20 böl 4 bərabərdir 5. 5 vur 4 bərabərdir 20. 20 çıx 20, 0. 4 ədədini aşağıya gətiririk. 4 böl 4, 1. 1 vur 4, 4. Və 4 çıx 4, 0. Deməli, biz şəkillərin yerinə yazılası ədədlərimizi tapdıq. İndi bu ədədləri çıxma əməlimizdə şəkillərin yerinə qoyuruq və sualı tapırıq. İlk şəklin yerinə 5, 0, 1 və 0 ədədlərini qoyduq. Əməlimiz bu şəkildə oldu. 50 çıx 10 bərabərdir. 0 çıx 0, 0, 5 çıx 1, 4. Sual bərabərdir 40-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.